atamız tapılsın, anamız kimin elinden tapılsın. Biz gene kalkacağız. Biz gene ayakta duracağız. Biz gene sevgimizin yanında olacağız. Yeter. Siz. Yeter, yeter anamız salamat tapılsın. Yeter anamız yanımızda Anna, olsun. Anna, ananın çok sevdiğin şahsa. İndi sənin, mən həyat yoldaşını deyə bilmirəm, çünki sənin rəsmi ərin deyil. Rəsmi nigahınız yoxdur, adamın özünün rəsmi nigahı var. Mən ona həyat yoldaşını deyə bilmərəm, üzürlü say. O oğlana, o kişiyə münasibəti necə idi? Çox gözəl. Necə? Məsələn, nə kimi rəftar edirdi, necə rəftar edirdi? Onlar necə rəftar edirdi? Nə tərk? Anan onunla necə rəftar edirdi? Əla. Mənim anam həmişə də onu çox istəyirdi, hər zaman. Ay Allah. Qurana and olsun Allah, hər zaman. Belə, yani nə pişirirdimsə, deyirdi anna, ayluva da saxla. Sürbə, yemək yerdik, deyirdi, qoy ailən gələndə oturub yeri. Bizim hansı bir söz söhbətimiz yoxdur. Yox, mən başqa sual verərdim. Hər gün gəlirdi o sizə. Bəli, gəlirdi. Hər gün olmasa iki gündən bir, üç gündən bir. Hər gün gəlirdi. Sizin bir ər-arvat münasibətiniz var idi, da? Bəli, var. Bu evdə anan da vardı, səndə bir bəli, otağınız vardı. Yox, bir otaq yox. Evan qabanı düzəltdirdim axı mən. Kubikdən hördürdük, düzəltdirdik. Oranı elədim ev, otaq. O qalırdı mı sizdə elə olurdu? Bəli, qalırdı da, gəlirdi da, gedirdi də. Yəni, hətta mən o xəstəxanaya aparanda o da mənə dəstək olub. Yəni, adam başlısında Allah var, Anna xanım, bəs iki gündən bir sizə gələn bir adam, hər gün gələn adam necə oldu? Ananız itəndən üç gün gəlmirdi sizə. Məlim, Allah haqqı gəlib. A, mən qoşulsun bacım, dayım, xanım, xalam. Xanım, siz efirdə dediniz ki, anam, sənə qurban olun. Biz savadlı, təhsilli, peşəkar insanlarıq, hərəmiz öz peşəmizdə. Siz keçən dəfəm dediniz ki, anam 13 itəndə 3-4 gün gəlmirdi. Mən çağırdım, sabah gəldi. Dəqiqim, vallah gəl. Bax, hətta mənim işim. Xanım, siz bizi niyə and içib inandırırsınız? Mənim işim polisdə olanla mən anam axtarışdır. Mən efirdən gedəndə də o bizim yanımızda olur. Gəlir, gedir. Çünki deyir, yadınızdadır mı? Hər şey çıxacaq. 5-ci gün. Vallah gəlir, gedir. O birisi günlər dedi ki, 2 günü gəlmirdi. İndi işi olanda gəlməyib. Daim əlbəttə. Mən də birlikdə idim. Əslində sizin dediyi biz faktlarla danışırıq, sözlərlə danışırıq da. Bizim missiyamız budur hal-hazırda, hal-hazırda. Siz söylədiniz ki, 2-3 gündür gəlmir. Halbuki biz sevgimizin yanında olacağıq, biz Eos'da olacağıq deyən xanım, böyük Anna, sevgi yaşayan xanım, o bəy qaça-qaça gəlməlidir yoldaşın, ora. Yoldaşın deyəndə, məsələn, səni qaça, sevən qaça. İnsan da, həmin o insan polisdə nə ifadə vermişdi? Demişdi ki, mən harada olmuşam onda? O bizdən elə bir ki, polislərimiz bizi də ayrı salmışdı, onu da ayrı salmışdı. Yəni, belə bilmirəm. Sənə yani, sonra demədi ki, nə ayrı, dedi? Ayrı-ayrı, nə tərzi, yəni, onu mənə sonra dedi. Çünki mən harada olmuşam, filan yerdə olmuşam, mən izahatımı alınacaq başlayam, evindən çağırıblar, zəngiliblər gedib. Ana xanım, harada olub? Bizə konkret cavab verin, nə olar? Siz çox uzağa gedirsiniz. Indi, sizə dedi, məndən polis soruşanda, mən dedim, haradaydım? Evində olub. Bəs deyin də niyə uzadırsınız? Siz niyə bizim vaxtımızı itirirsiniz? Konkret deyin, oradaydım. Qurban olun, bəlli şəhərdə olub. Yox, yox, evindən dəvət olunub gəlibdir, anacan. Həmin günü harada oldu onu deyibdir. Onu şəhərdə olub da valla, o işində gücündə olub da qurban olub. Polis yox, orada deyib. Nə deyibdir? Deyibdir ki, mən işdə olmuşam, yoxsa Anna Gildə olmuşam. O böyük işdə işləmirdi ki, indi imkanı biraz yoxdur deyə, yəni işi diyandırılıb, maşını... Hanım, deyib. Harada olub sənə qurban. Polisə dedi ki, mən Annanın anası itən günü mən haradaydım. Şəhərdə deyib də. Şəhərdə olub, öz evində. Bəs deyilə siz, siz çox şübhəli aparırsınız özünüzü. Mənə deyəndə qurban olub, mənə bu qədər nədəsə sıxılmamışam axı. Baş, itkin birinci anam, anası olur. İtən, anası itən qadın zalı dağıtmalıdır. Məni susturmalıdır ki, sus, mənim anam itib. Siz məndən böyüksünüz, mən necə sizin üstünə qışqırım? Necə mən sizdən böyüyəm? Mən necə kimin üstünə qışqırım? Anna xanım, Anna xanım. Rauf bəy, siz niyə bu qədər şübhəli yanaşırsınız Annaya? Yazıq qızdır, ayaqları yox, özünü zorla idarə edir. Bəli. Qətiyyə mən Anna xanımı ittiham etmirəm və mənim indi danışa biləcəyim bir sözlər istintaq, təhqiqat, ittiham xarakterli qətiyyən deyil. Bu mənim peşəmdən irəli gələk müşahidə etdiklərim və alınan informasiyalar və insanların xarakterləri çərçivəsində nəticə, yekun bir nəticəyə gəlməmdir. Zahar müəllim, baxın, yəqin ki mən... Rauf, mən bir söz deyim də qurban sən, əzizlərin dursun, mən sizin sözə qışqırsam, hamı mən bacıq ki, özündən böyük üstünə, elə bil öz anası üstünə, öz atası üstünə. Mən o tərbiyəni almamışam axı qurban olum. Anna xanım, Anna xanım, sizin ananız itib.
sizin ananızı və biz yanlış danışırıq. Qardaş şər atır, o bir şər atır. Siz dağıtmalısınız zalı. Ki susun, mənim anam bitir. Nəyi mənim şəxsi həyatıma danışırsınız? Amma siz bizə konkret cavab verməkdən xahiş edirəm. Bir dəqiqə icazə verin. Zaur müəllim. deməli biz neçə gündür araşdırma aparırıq və kəndə 2 dəfə getdik. Və bir mənalı olaraq 2-3 faktı deyəcəm, çünki bütün faktlar burada artıq müzakirə olundu. Deməli, Novruz bizə dedi ki, Ruslan bizə zəng eləyibdi ki, qadını, ananızı Malışıqlı kəndinin tarlaya gedən yerdə görmüşük. Biz gəlib o adamla görüşəndə dedi, qətiyyən mən bu sözü deməmişəm. Və bütün informasiyalar, yenə indi mən dəftəri çıxardacağım, deyəcəksiniz, sizə dəftər. Çıxardın görə, dəftər. Yenə deyəcəklər ki, dəftəri çıxardın, necə ki, indiyə kimi deyək. Aha, bircə dəqiqə. Zaru müəllim, ailələr, valideynlərdən biri əgər şizofreniya xəstəliyi, ruhi xəstəlik əlamətlərindən əziyyət çəkirsə, mütləq üzr istəyirəm bütün o problemi olan ailələrin hamısına, bu hamıya aid deyil. Övladların, hər övladlarda minimal o əlamətlər olmalıdır. Hansı əlamətlər, Zaru müəllim? Şizofreniya xəstəliyindən əziyyət çəkər insanlarda sujetlə bağlı qalitinasiya sayıqlamalar olur, onlar sujetlər arasında əlaqəni itirə bilirlər. Rəqəmlərdə onlar ümumiyyətlə səhv sala bilməz. Çünki onların rəqəm, tarix onların mərkəzi sinir sisteminin ən güclü tərəfləridir. Amma Anna xanım, Novruz, bacısı, oğlu, bunların hamısı məhz tarix üzərində bizi çaşdırırlar ki, yadımdan çıxıb filan olur, filan olur. Deməli belə, aha, bütün verilən informasiyalar, kameralar bunların hamısı səhv deyil. Yalandır. Sizin hamınız bizə yalan danışırsınız. Səhv yox. Yəni, bu yalan sözü təhkir olsa da belə. Mən demək istəyirəm. Bircə dəqiqə. Sonra, biz çayın üstündə axtarış eləyəndə soruşduq ki, siz kim çağırmışdı zümrüd? Orada bizə dedilər ki, hamımız. Hamımız çağırdıq, ay zümrüd, ay zümrüd. Çaydan bizə inilti gəldi. Və həmin o zümrüd səsini çağırıb, o iniltini eşidən sizin qardaşınız, bacınız, oğlundan başqa heç kəs eşitməyib. Heç kəs, yaxşı. Mənim verilən... Kimlər eşitdi? Qoy görə eşitdi. Müəllim, Zeyn qardaş demədi ki... İlk gündən deyilər ki, TikTokda cəmat eşidib onu. Onda yanlışdır bu. Biz soruşduqlar, müəllim. Bir dəqiqə, baxın, biz bütün problemləri eşitdiyimiz informasiyalar əsasına təhlil edirik ki, 8-də çıxıb, Dovğayev çıxıb, Annanın dediklərinin doğrudurmu, yanlışdırmı ehtimal edirik. Amma mən iddia edirəm ki, Annanın verdiyi informasiyaları biz təhlil etməməliyik. Çünki onların heç biri doğru deyil. Və biz nəyə araşdırırıq? 8-də bu Dovğa içərdimi? Əgər birin 11-in yarısında yasda olubsa, bəs orada hara gedib? Bütün informasiyalar yalandı. Qadın yas yerində olub, evə də qayıdıb, evdən sonra heç yerə getməyib. Malışıqlı kəndində də olmayıb. Biz o ailə barədə danışdığımız Ruslanın ailəsi çox mədəni bir ailədir. Çox mədənidir. Onlar siz dediyiniz kimi övladını yayındırmaq üçün uydurublar ki, maşın gəlib. Həmin o kişinin yazı postu yoxdur, Ruslan atasının. Yazı postu yoxdur, yaza bilmir. Və o tarixi səhv sala bilər. 13-ün 12-si ilə və s. O kənddə olub, amma 13-ü yox. Və mənim, üzr istəyirəm səsimə görə... Mən bir şey soruşacam. Mənim də sualım olacaq ona. Yox, mənim həm sizə sualım olacaq, həm Annaya ki, Anna, bir il sən burada müayinələr oldun, Rəhmə xamiyanda malicələrdə oldun və anan orada tək qaldı. Təhdiyyəndə yox, qardaşım getdi, baxdı. Həftədə bir dəfə... Yox, həftədə bir dəfə getdi, baxdı da qardaşım hər gün yatmırdı ki. Qardaşım gedib evdə də qalıb, həftədə bir dəfə sizdən icazə alıb gedib yemək pişirirdim. Başa düşürəm, sən həftədə bir dəfə gedirdin, qardaşın da hər gün onun yanında yatıb qalmırdı ki. Qardaşım ailəsi ilə də, yəni biz orada olub. Daim yanında qalırdınız, hər gün. Hə? Siz kətdə idiniz də onda? Doğru danışıq. Yoldaşımla ikimiz qalmış. Həyat yoldaşı ilə ikisi olur. Aha, üçünüz. Hə, mən fikrim qədərdir. Yəqin ki, o ev tikilən ələfəndir sizə. Baxın, mən çox vaxt almaq istəmirəm, üzr istəyirəm. Qoy Rafi bəy desin. Bir sual verim, davam etmədən bir sualı verim. Yayındırır sizi. Söylədiniz ki, ora, yox, pa faktu. Söylədiniz ki, orada Toşdu Ruslangilin evinə xarici maşın gəlibdir və onlar özləri onu uydurublar ki, bu yığışsın evə. Biz bunu burada versiyə kimi absurdu istəyirəmiş, özləri etiraf edirlər onu. Bəli, bəli, bəli. Özləri etiraf etdi. Bəli, canlı efirdə etiraf edir. Kamera vasitəsilə. Anası dedi ki, ay bala, mənim oğlum evə yığışmırdı. Arvadına dedim ki, ay bala, buna evə yığmaqdan ötürü bir ağzımıza gələn danışaq, bu gəlsin evə. Zaru müəllim, həmin xanımın o kənd örüş sahəsinə getməyini isə Novruz dedi ki, mənə Ruslan deyib. Amma biz Ruslandan soruşanda dedi, mən belə bir cümlə işlətməmişəm. Bunlar önəmli deyil.
benim için önemli çok başka bir şeylerdi. Demeli önemli olan başka bir şeyler, kadının ayın 13'ünde itmesi, kızın tez ses sonra salması, ora gitmesi, bura gitmesi, saat 4'te ora gitmesi mantığa uygun değil. Hemin günü kentte kifayet kadar maşın olur. 100'e yakın maşın olur yaz yerine bağlı olarak. Ve Anna Hanım, ben faktları sahip vaxtımızı itirmek istemiyorum. Kifayet kadar faktlar danışıldı. Hansı doğru, hansı səhv olduğunu. Ve Anna Hanım, benim bütün şüphelerim, benim bütün şüphelerim sizin üzerinize dayanır. Ananızın itmesini de bir dakika xayiş edin. Bence biz ittiham eləyə bilmərik Rafiq Bey. Mən buna imkan yok. Şüphə ola bilər. Benim Anna Hanım, Anna Hanım, Anna Hanım. Bakın, benim araştırmalarım, iki gün biz göçe gidip gelmelerimiz, sizin danışıqlarınız, ananızla bağlı gözünüzden bir damcısı vesaire. Onlar önemli değil. Benim ihtimallarım bütün dayanır məhz sizin üstünüzde, kardeşinizin yok. Məhz tək sizin üstünüzde. Aydın da sizin ihtimalınızdır bu, şübhələrinizdir, fikirlərinizdir, deyilən fikirlərdir, ama biz onu ittiham eləyə bilmərik, bu bizim ihtiyarımızda değil. Mən əvvəlcə dedim ki, ittiham eləmirəm. Ama ittiham eləmiriksə, fikri səsləndiririksə, bu elə təxminən ittihama bərabər. Bütün informasiyalar, bizə verilənlərin hamısı yalandır. Baxın, onların yalan olduğunu biz hardan sübut eləyə bilirik ki, onlar yalandır. Dedilər kameraya gedib baxmamışıq, məlum oldu, baxılıb. Sonra dedilər ki, pul yığılmayıb, məlum oldu, itən günü pul yığılıb. Sonra bir çox şeylər. Ay, bir çox şeylər. Mən hər canlı açanda mənə hədiyə atırlar, dəstək olurlar. Anna xanım, onlar mənə önəmli deyil. Ana, mənə sizin ananızın itmə. Anna xanım, siz ananızın itdiyini və hara getdiyini 5-ci gün biz araşdırmadan sonra müxtəlif bir sözlər çıxdı ortaya. Ki ora getməmişdi, bilmirəm, yas yerindən ora gəlmişdi. Bir çox yalanlar çıxdı, doğru olmayanlar yox. Və sizin bizə vermədiyiniz informasiyalar aşkarlandı. Bir də siz yas yer deyirsən, mənim mamam dedi ki, Anna, bacı gələ gedirəm. Mən nə bilim, yas qapısına gedib. Buyuracağım. Rafiq bəy. Bəli. Sualım sizədir. Bəli, bəli. Anna marağı nədir anasını itirməkdə? Hə, mən onu biraz açıqlamağa çətinlik çəkəcəm. Niyə? Niyə? Tam əmin olmadığıma görə səsləndirmək istəmirəm. Deməli, bunlar TikTok'dan kifayət qədər qazanırlar. Özünün sağlamlığı qüsurlu olmasını, anasının problemli olmasını, baxın, TikTok fenomenləri, TikTok'da müəyyən, üzr istəyirəm, sizə şamil etmirəm, genetikamızda şizofren əlamətlər olan insanlarda uydurma, bred, normal insanların dərk eləyə bilməyəcəyi tərzdə olur. Biz onların hərəkətlərini bəzən təhlil edə bilmirik. Onlar, həmin adamlar, bizim kimi insanlar, bizim kimi yox, normal adandırılmış insanlar... Niyə biz unuduruq ki, bir dənə deyəm də qızım, bir dənə deyəm, sən deyəmə bilərsin, sən mənə mani olursun. Planlı hərəkət eləyə bilir. Niyə biz unuduruq ki, şizofren onun anasıdır, o yox? Aha. Şizofreniya xəstəliyi bizim həkimimiz var, irsi xəstəliklər qrupuna aiddir. Onlar sonradan yaranmır. İrsi xəstəliklər qrupuna aid olan şizofreniya mənim ailəmdə varsa, bu və ya digər formada simptomları, elementləri mütləq digər övladlarda olmalıdır. Amma hiss olunmaya bilər. Deməli belə, şizofreniya əlamətləri olan insanlarda yanlış müdürüklük o qədər güclü olur ki, bütün insanlar onlara inanır və onlar uydurduqları və yaxud sayıqlama tipli hadisələri o qədər canlı yaşayırlar ki, sanki bunu gözüyle görüb, bəli, mənim anamı aparıblar. Onlar onu yaşadığına görə mimik əzələdə pozuntulara əmələ gəlir, həyəcanlanma hissi itir, onlar hadisəni təhlil edəndə həyəcanlanmırlar. Təəssüf hissi mimikalarında pozuntu burada olmur. Burada da dayanmaq, sizcə nə qədər çəkin sən? Siz reklamdan sonra deyərsiniz tamam. Davamını.
qəribə Qasımova. Hüngütlü ilə Çərəkə də yaxın kənddir, o kənddə deyir görübdür. Hüngütlü var mı sizdə? Mavlı çıxdan olacaq. Alo. Salam mələyəm. Siz səs verməni eləyin uşaqlar, zəhmət olmasa şəkillər atın. Ata bilərsiniz. Biz əslində həftənin birinci gününə də saxlaya bilərik səs verməni. Bayram həftəsi olduğuna görə. Bəli. Əyləşin İlqar bir saniyə. Eşidirsiniz məni? Qəribə xanımdır. Bəli, salam məlim. Salam məleyküm. Axşamınız xeyir olsun. Əleyküm əsalam. Axşamınız xeyir olsun. Hal-hazırda mən sizə baxıram. Mənim yoldaşım sizi bir dəqiqə qoyan görür ki, bayna-bayna sağcıl sizə baxırıq. Sizin verirsə həqiqətən də çox baxırıq, çevirik. Çox sağ olun. Təşəkkür edirəm. Buyurun. İndi bax, bu dəqiqə sizin verirsə baxıram mən. Orada o psixolog o kişi də, o düşdü Amiya dedi ki, Azmədim, mən sizdə şübhələn, vəkil Gülnari xanım idi, indi bax bu dəqiqə baxırdım, o da deyir ki, o nəyinə şübhələn, qanının iki ayağı yoxdur, qanının iki çoxdur, qanının anasının hansı vicdansız evdə, qanının nə qədər pis ana olsa da, onun şeyinə, da baxıram sizə, bax, çalışıram sizinlə. Aydındır, aydındır. Şəxsən mən özüm şübhələnmirəm, anladın? Şübhələnməyə haqqım da yoxdur. Şübhələnmək onun yətirməyə yetirməyin yox ha. Gizlədilməsində, mən qətiyyəm. Gizlədilməsində. Bəli, bəli, onun öldürülməsində demirəm. Onun gizlədilməsində deyirəm. Yəni, insanlar bizi pis başa düşməsin. Mən bir soru verərəm. Mən yol pulu, siz mənə dəstək oldunuz. Özüm yol pulu. Yığılan yol pulu. İcazə verin, bu xanım deyir ki, mən görmüşəm o adamı. Alo. Bəli, eşidirəm, bəli, görmüşəm. Harada? Bax, bizim kəndimizi Çərəkəylə, Hüngütlü kəndi bilişidir. Kəndin içində ara yol var. O Çərəkəyə də gedir, Çərəkəyə də gedir. O arvaz, bax, sağ qardaşı olabilir, üç yadələri, üçün yası, bax, belə. Əlində bir dənə, sağ əlində vedrə, sol əlində 2 metrə uzun. Ayın 13-ü olduğunu haradan xatırlayırsınız siz? Harada hüzür var idi, o Çərəkədə hüzür var idi. Həmən günüdə dedilər ki, bəs adı nədir, annan, anası itib. Elə bil ki, itən günü səhərsi günü. İtən günü səhərsi günü. Aydın Bey, təşəkkür edirəm zənginizə görə. Bu cürə zənglər bizə çox gəlibdir. Zahir Bey. Hə, belə, aydın Bey. Bilirsiniz, verilişə baxıb danışmaq lazımdır elə. Sadəcə olaraq, Rəhmə xanımın fikirlərini işləyir. Mən bir fikir söyləmək istəyirəm. Annanın müalicəsindən əlaqəli, annanı yaxından tanıdığım üçün səsləndirmək istəyirəm, doktor. Şizofreniya ilə əlaqəli genetik faktor çox önəmlidir, amma hər uşağa keçəcək deyə bir genetik faktor yoxdur. Və Anna ilə əlaqəli bizim bir ilə yaxın bir dönəmi oldu 12 ay. 12 aylıq müayinə. 12 aylıq həmən-həmən hər gün gördük. Mən heç bir əlamət görmək, bir həkim olaraq deyirəm bunu. Xeyr, xeyr, şizofreniya olaraqdan Anna xanımın da əlamətlər daşıya bilməsi və onun üstündə şübhələrin olduğunu söylədi doktor. Mən sadəcə burada Anna xanımı məqsədim qorumaq deyil. Həkim olaraq 12 ay izlədiyim bir xəstəm haqqında məlumat vermək istəyirəm. Mən belə bir əlamət görməm. Görmədiniz. Zarməm, icazə verin, bizim doktorumuza çox böyük hürmətim var. Amma bu, şizofreniya əlamətləri psixolog və psixiyatriya aid olan bir sahədir. Ona görə də Rəhmə xanım onlar digər sahədə işləyib. Onun düşüncələri üzərində işləyib. Fizioterapevtik işlərdən aparıb. Xeyr, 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 doktor. Baxın, belə bir şey var. Biz fizioterapevtlər tibb universitetini bitirib və mən psixiatriyada dərs alan bir həkiməm. Biz hamımız belə qutardıq. Mən ona diaqnoz qoyma məqsədindən bu sözü demirəm. Qoydum, qoymadım, izlədim, xeyr. Amma bir həkim olaraq, bir xəstəmdə şizofrenik əlamətlər görərsəm, mən fizioterapiya müalicəni dayandırıb, psixiatra göndərmək məcburiyyətindəyim. Bu da mənim bir həkim olaraq orada verəcəyim qərardır.